tərəfli münasibətlərə gəldikdə bildiyiniz kimi Rusiya və Azərbaycan strateji tərəfdaşlardır. Və bu sadəcə olaraq söz deyil, real həyatda da bir strateji tərəfdaşıq. Çünki uzun müddətli strateji əməkdaşlıq perspektivləri ilə bağlı fikir ayrılığı yoxdur. Bizim aramızda çox möhkəm dostluq əlaqələri var. Və şəxsən mənim cənab Putin ilə çox yaxın əlaqələrim var və biz bir-birinə inanan siyasətçilərik. Bu çox önəmlidir. Və bu səfər zamanı iki tərəfli məsələlərin gündəliyi müzakirə olundu. İndi hal-hazırda 7 yol xəritəsi üzərində işləyirik.